Harun Mamadov burada təqdim edir. Salam aleykum millət. Bugünkü videomuz Heyvan qəbirstanlığı filmindən olacaq. Bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, bu videolar review və obzor videolardır. Yəni tanıtım. Düzdür, tanıtım söyləyirəm də, amma başdan aya qədər spoiler verirəm və filmlərə bir neçə dəqiqədə baxırsınız. Bu videolarda məqsəd sırf güldürmək deyil, ona görə gülməlidir və yaxud da gülməli deyil yazmayın. Maraqlı və yaxud da maraqsız yaza bilərsiniz. Bu da çox vaxt filmdən asılı olur. Mən o filmi sizə təqdim eləyirəm. Mən sadəcə olaraq bəzi filmləri sıxılmayacağınız pozitiv bir şəkildə sizə göstərirəm. Daha doğrusu tanış eləyirəm. Bu dublyajları biraz uzaq da deməyin. Çünki əgər uzadası olsam, kanalımız təhlif yeyib 2-3 gün ərzində bağlanacaq. Bir sözlə filmlər fərqli olduğu üçün təqdimatı da fərqli olur. Bəzən filmlər maraqsız olur, mən maraq qatıram, bəzən də maraqsız olur, elə təqdimat da maraqsız olur. Bu gün sizə təqdim eləyəcəyim filmdə mənim vaxt itkisi saydığım filmlərdən biridir. Bu filmin içərisində əyləncə də soxuşdurmaq demək olar ki, çox çətindir. Amma filmi bir neçə dəqiqədə sizə təqdim eləyəcəm. Haba ilə şəhərin səs-küylü həyatından qaçıb kəndə yaşamağa köçürürlər. Şəhərdən əl çəkin, kişi, gəlin kəndə, günün altına yanın, qaralın, itin zülmünü çəkin, bu kənddə. Gəlin, qəşəng belə kəndə təsərrüfatla məşğul olun, günün altında özünüzü yandırın, qırılın batında nə burada? Cəmaat hamısı qırılır, millət hamısı qırılır. Hamı qırılır ki, sahədə. Gəlin siz də qırılın. Uzun yoldan sonra nəhayət gəlib xarabalağına çatırlar. Uy da dədənin qışaqdır. Öydə öyle villadır villa. Çox sakit yerlərdir. Ha çok sakittir. Ürəyim yerə düşdü. Dup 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 götü yerine tak. Boynumu alıram ki, Kamazın keçdiyi yerdə çox disinmişdim. Ailəmiz girir öğlənə və təzə öydə ilk öncə nə istifadə eləmək lazımdır? Yanıram Rubabə. Səhər olur, anabala zibil zat tullayan moment bitdən səs eşidirlər. Öldüm ayaman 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 yandım ayaman ayaman ayaman. Sən demə öylərin arxasında heyvan piri qəbirstanlığı var imiş. Və kiminsə heyvanı öləndə həblə çalıb oxuyub habırda bastırırlarmış. Bir gün qızın dədəsi yatıb yuxuda görür ki, Zada çeşme qağa, zada çeşme. Zat nədir? Kimsən sən? Apra gələ, o torpağımında riflar. Qaqa oyanıb çölə çıxır. Qonşu abraca. Daydayla gəlib görür ki, sevimli pişiklərim maşın vurub mundar eləyib. Məsi, bizi qoyub getməməsi. Ailə pişiyin yoxluğuna dözə bilmir. Miha elə qəşəng miyollayırdı. 10 kilo viskisi almışdım. İndi hamısı israf olacaq. Ağlama qurban olayım da mən də ağlayacağım. Axşam qonşu ilə gəlirlər heyvan qəbirstanlığa pişiyi bastırmağa. Bitdən ağsaqqal qayıdıb deyir ki, Pişi o dirilmək istəyirsən? o boyda pul vermişdim, təbii ki istəyərəm. Sən canını yiyim, onda gədə amca. Və ağsaqqal başlayır oğlan yuxuda gördüyü yerə çıxmağa. Qaqaşdakı habının arxasıydı. Gör ki, habı taxta tuxtadan olan sədin arxasında sən demə meşə var imiş. Qaqa habı da xudumanı qəbir qazıb pişiyi bastırır. Gədə oya gör nə olacaq? Qaqam səhər öyə gəlib şkafa açıb görür ki, pişik xortlayıb gəlib. Sıfatından da ki borzuluq yağır. Sanki ha bu dəqiqə kiməsə soxucaq. Kıs. Nə qəşəng pişikdir. Alato, davay pulları, kama. Cala. Davay vızgırt, bilet görmeyeyim sen buralarda. O pişim ha teritoriyada nə bastırsan oyanıb dirilir. Kiməsə olan hissləri olsun mu ölüb? Bastırın dirilsin. İmpotent sos, bastırın dirilsin. Pişik dirilmağına dirilir də, prosta biraz nito dirilir. Bedenindeki iğrenç şeyler nedir? Az iğrenç nerendi? Sarsak. Ay mama pişirme zırmakladı. O dakika haberle suka. Arvad biraz mındılıqlaşmaq istəyir Döşəmənə məzahir, döşəmənə. və bitdən arvad görür ki, Süveyci, necedir? Siz başım, bana fikir vermeyin. Ne oldu? Ebra, bir dakika, ya göre bana tanıdıkları döndü. Ölüm. arvadının da evdə gözünə sən şeylər görünməyə başlayır. Kişi səhərisi gün balaca oğlunun ağladığını eşidir. Uşağın otağına girib görür ki, pişik uşağın təpəsini kəsdirib dayanıb. Sakın giyin öyümden. Qorxma balam, dədən abdadır. Gəldim. Vızgırdan. Pişiyin beyni söndüyü üçün kişiyə əlacı qalmır, dibazol vuraraq pişiyi rahat bir şəkildə öldürmək istəyir. Tükürəm əllərimi. Aşaq kimi bu. Ama ben seni çok istəyirdim. Ay bilə baxma. Kişinin ürəyi ağrıyır və maşınla gətirib pişiyi talış meşəliklərində azdırır. Atıp gittin sen beni, könül hem demir.
Evə gəlib yalandan da qızına deyir ki, pişiyin qaçıb. Balacanın ad günü olur, bütün qonum-qonşular yığışır ha bura. Моей девушке день рождения, моей девушке день рождения, моей девушке день рождения, моей девушке день рождения. Nəsə qız tortunu üfürür, hədiyyəsinin zadını alır, bitdən görür ki, padoş pişik yenə qayıdıb gəlir. Tez sevinib qaçır yola üstünə. Həblalıqla qızın ad günü pox olub, o birisi dünyalıq olur. Ha bu tupoy kişi pişiyin başına gəldıqlarını görə-görə qızını qəbrindən çıxardıb mundarlanmış torpaqlarda bastırır və qızı dirilib geri qayıdır. Vay. Qorxdunmu? Qızını çimçim elətdirib, rahlayıb yatızdırır. Xortlamış qızın yanında yatmaq nə də, ha bu nə rahatçılıqdır. Səhər olur dədəsi oyanıb gör, qızı yanında yoxdur. Aşağı düşüb görür ki, Şair üçün lədətli meydan gəlib, qızışmışam gözlərimə ay balası ol. Qızışmışam gözlərimə don gəlib, Qırıb dağıtma. don gəlib. Bəli, uşaq da pişik kimi qaynamağa başlamışdı. Qız qonşularının öyünə girib ağsaqqalı yortur. Bəh, axşama yevşimaq var. Qızın safsən beyni çönür, anasına da soxur. Sonra da sürütləyib aparır mındaranmış torpaqlara. Anası da dirilib atasına soxur. Soxan nədir? Bir daha maşında qalan uşaqları zombi olmur, atası da dirilib ona soxur. Kəndimi söz deyirsən, sonra soxub gedirsən. Sağ ol, bəs sürünə. Və filmimiz də elə ha bu da qurtarır. Vəssalam, ho qardaş düz deyirdi. Gəlin siz də qırılın. Nə var oturmusunuz o şəhərdə? Yəni kəndə köçməkləri ailəlikcə qırılmaqlarına səbəb oldu. Həblə dostlar, bir videomuzun yenə sonuna çatdıq. Əgər kanalımızı bəyənirsinizsə, videoları like edib kanalımıza abunə olmağı unutmayın. Bəyənmirsə olsa da ki, mən atın bloka qabağınıza çıxıb sizi bezdirməyin. Yeri gəlmişkən əziz valideynlər, uşaqlar ozu mənim kanalıma buraxmayın. Bizim bu videolar, istifadə etdiyimiz sözlər, hələ əqdəsi tam formalaşmayan, pozitiv nədir, negativ nədir, ayırmayan bir uşağın psixologiyasında mənfi nəticələr buraxa bilər. Ümumiyyətlə müəyyən yaşa çatana qədər uşaqlara nəinki YouTube, hətta telefon belə vermək olmaz. Ona görə artıq telefon, planşet verməklə uşaqlar ozu təhlükəyə atırsınız. Həyatda yaxşını pisdən ayıran bir gənc insanı isə nə göstərirsən göstər. Onsuz da pozitivə pozitivlə yanaşacaq, negativə negativlə yanaşacaq. Növbəti videolarda görüşənədək. Öpəyirəm.